Bugün Biləsuvar rayonunun Amankənd kəndində 26.11.1990-cı ildə anadan olmuş Saryev Vüqar Fikrət oğlunun şəhidimiz il mərasiminə gedirik. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Saryev Vüqar bu kətdə böyüyüb boya başa çatmış və 2-ci Qarabağ müharibəsində iştirak etmiş və şəhid olmuşdur. Şəhid olandan sonra onun 3 övladı yadigar olaraq qalmışdır. Vətən yolunda duruşan. Bildirim ki, bu günləri Biləsuvar rayonunun Amankənd kəndində 1990-cı ildə anadan olmuş Saryev Vüqar Fikrət oğlunun il mərasimidir. Şəhidimiz 2-ci Vətən müharibəsində qəhrəmanlıq göstərmiş və onu 10-cu ay 2020-ci ildə qəhrəmancasına şəhid olmuşdur. Müharibəyə başlayarkən ilk gündə 482 nömrəli ən yüksəklik uğrunda bir ensayrı yerdə o alınmaz bir qala hesab edilən yeri qısa müddətdə almışdır. Ermənilər bir böyük qüvvə ilə ora gəlib, yəni o yüksəkliyi onların əlindən almaq üçün böyük səy göstərmiş. Lakin şəhidimizin yaxın hərbiçilərinin dediyinə görə şəhidimiz olmaqla bərabər bir neçə bizim qəhrəman əskərlərimiz, zabitlərimiz ermənilərin ora gəlməyinə imkan verməmişlər. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Saryev Vüqar özündən sonra 3 gözəl balasını əmanət etmişdir. Allah qazilərimizə can sağlığı versin. Allah prezidentimizə uzun ömür versin. Hal-hazırda bizim 44 gün zəfər qələbəsindən sonra Azərbaycanın sərhədləri təmin olunur və milli qəhrəmanın adını daşıyan Mübariz İbrahimov adına cəmiyyətin üzvləri, yəni mən Sədrəddin Cənub bölgəsi üzrə təsisinin müavini kimi, o cümlədən qonşu kəndin cəmiyyətin sədri Firdosi müəllim və eləcə də bu kəndin, Amankənd kəndinin cəmiyyətin sədri Ziyadxan qardaşımız bugün şəhidimizin il mərasiminə gedirik. Əvvəl onun oxuduğu məktəbə gedəcəyik, onun oturduğu, durduğu sinif uşaqları ilə görüşəcəyik, müəllimləri ilə görüşəcəyik. Sonra ailəni ziyarət edəcəyik. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Hər kəs bu dünyada öz ömür payı var və bu ömür payı bir gün hər kəs həyatla vidalaşacaq. Və həyatla vidalaşmanın ən müqəddəs yolu şəhidlikdir. Şəhidlər bizə bu həyatı qismət etdilər, bizi torpaqlarımıza azad etdilər. Müzəffər ordumuz Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi altında 44 günlük savaşda bütün torpaqlarımızı öz qanları və canları ilə azad etdilər. Və bütün dünyaya sübut etdilər ki, biz necə qəhrəman xalqıq. Bizim də borcumuz onların daim xatirəsini əbədi saxlamaq, yada salmaq və onları unutmamaqdır. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Amin. Saryev Vüqar Fikrət oğlu 26-11-ci ay 1990-cı ildə Biləsuvar rayonunun Amankənd kəndində anadan olmuşdu. Onu 10-cu ay 2020-ci il tarixində Suqovşan istiqamətində gedən ağır döyüşlərdə qəhrəmanlıqla vuruşmuş və şəhadətə qovuşmuşdu. 30 yaşını cənnətə qarşılayan şəhidimizin anım günü qeyd olunmuşdu. Anım gündə Mübarizlər Cəmiyyətinin Cənub bölgəsi üzrə sədri Əliyev Sədrəddin, Yuxarı Cürəli Kənd Cəmiyyətinin sədri Şərifov Firdovsi, Amankənd Cəmiyyətinin sədri Ziyadxan bəy iştirak etmişdir.
Tədbir əvvəlcə şəhidimizin təhsil aldığı Amankənd Kənd Orta Məktəbində sinif və müəllim kollektivinin birgə iştirakı ilə başlamışdır. Onun təhsil aldığı məktəbdə müəlliməsi Əliyeva Baxçagül öz təəssüratlarını bizimlə bölüşmüşdü. Sonra şəhidin ailə üzvləri və yaxın qohumların iştirakı ilə şəhidimizin evində görüş keçirilmişdi. Görüş zamanı Qələbə Şəhidlər kitabı şəhidin ailəsinə cəmiyyətin Cənub Bölgəsi üzrə sədri Sədrəddin Əliyev tərəfindən təqdim olunmuşdur. Şəhidin ailə üzvləri və yaxın qohumları öz fikirlərini bildirmişdilər. Yekunda isə şəhidimizin məzarı ziyarət edilmişdi. Şəhidin iki oğul və bir qız övladı əmanət qalmışdı. Allah rəhmət eləsin. Bizim kəndin birinci Qarabağ döyüşlərində şəhidləri var. Onların abidələri burada düzəlib, şəkillər, xatirə şəkilləri vurulub. Və ikinci Qarabağ döyüşlərində və vətən müharibəsində şəhidimiz Vüqar Sarıyev adını daşıdığı Eyvaz Kərimovun adından ruhlanaraq, vətənpərvər böyüyərək, vətəninə, xalqına, millətinə, sevgilə həmin addan qürurdan götürülmüşdür. İndi sinif yoldaşları, ibtidai sinif müəlliməsi buradadır. İndi onlardan da görüş olacaq, onlardan da söhbət olacaq. Şəhidin xatirəsi haqqında bir iki kəlmə onlar da danışacaqlar. Mənim xəyallarım vardı, mənim öz dünyam vardı, mənim sevdiyim vardı, mənim sevgilim vardı. Ama ben şehit oldum, yerim güzeldi, tek ağlama. Canım, canım sevgilim, bağışla beni. İlk önce bu kende gelende, kendin girişinde, şehidimizin abidesi önünde, şəhidimiz haqqında bir neçə fikir söylədik. Sonra onun oxuduğu məktəbə gəlməyimizi özümüzə borc bildik. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. 44 gün ərzində Azərbaycan 30 illik Qarabağ torpağına bax belə qəhrəmanlarımızın sayəsində, öz qanların torpaq uğrunda verən qəhrəmanlarımızın sayəsində azad elədilər. Əlbəttə, bizim möhtərəm Ali Başkomandanımız, möhtərəm Prezidentimiz İlham Əliyevin uzun siyasəti nəticəsində, yəni bu qələbə əldə olundu. Allah bir daha bizim gənclərimizə belə od alovlu bir müharibə qismət etməsin. Biz bu günləri onun oxuduğu məktəbə və oturduğu sinifə gəldik. Birinci sinif müəlliməsi Baxçagül müəllimə onun ilk ibtidai müəllimidir və eləcə də gün onunla bir yerdə oxumuş, bir yerdə təhsil almış bizim gənclər onun xatirəsi üçün bu məktəbə və bu sinifə yığışmışlar. Və əlavə də ona dərs deyən müəllimlər, yaxın qohumlar. Mən bir daha qeyd edim ki, biz milli qəhrəmanın adını daşıyan, yəni Mübariz İbrahimovun adını daşıyan bir cəmiyyət kimi bütün şəhid ailələrin respublika üzrə biz gəzirik, ziyarət edirik. Və bu gün də bura gəlməyimizi özümüzə borc bildik. Mən Cənub bölgəsi üzrə təsisinin müavinəyəm. Firdosi müəllim qonşu kənd, yuxarı üzrə kəndinin cəmiyyətin sədridir və eləcə də Allah Verdiyev Ziyadxan sizin Əmənkənd
kəndini mübarək. Allah cəmi şəhidlərimizi bir daha rəhmət eləsin. İşə görə də sizə də minnətdarlığımızı bildiririk. Çox sağ olun ki, gəlib bizim bugünkü gündə şəhidimizin yaş münasibətində məktəbdə bunu ziyarət edirik. Mən bütün şəhidlər qarşısında baş əyirəm. Onların analarına səbr diləyirəm. Bir ana kimi. Nəinki bu haqqında, Azərbaycanın bu cür qəhrəman igid oğulları haqqında danışmaq biz analara çox çətin gəlir. Çünki evladları üçün analar ömürlərini şam kimi əritmişlər. Amma baxmayaraq, mən həm də qürur hissi keçirdirəm ki, bizim igid oğlanlarımız 30 illik erməni işğalı altında olan torpaqlarımızı 44 gün ərzində öz canları, qanları bahasına xilas etdilər. Azərbaycanın bayrağını həmin işğal olunmuş regionlarda taxdılar. Baxmayaraq, Vüqar bizim sıralarımızdan geçsə də, onun əbədi adı həmişə yaşayacaq qəhrəmanlar sırasında. Vüqarın ilk sinif müəllimi mən olmuşam. Onun əlindən qələm tutmağı mən öyrətmişəm. O, bugün müharibədə həmin qələmi süngüyə sökədi. Erməni faşistlərinin sinələrini sipər etdi. Bir neçələrini şəhərlərin alınmasında, su qovşanın alınmasında Vüqarın zəhməti böyük olmuşdu. Vüqar hələ ilk vaxtlardan demək olar ki, vətənpərvər ruhunda böyüyürdü. O, sakit, ziyalı olmasalar da çox zəhmətkeş bir ailədə boya başa çatmışdı. Baxmayaraq, onun dayıları riyaziyyat sahəsində çox gözəl savadları var. Kəndin, rayonumuzda atsan qazanmışlar. Vüqarın əvvəl marağı çox riyaziyyatı idi. Mən elə bilirdim, o dayıları kimi riyaziyyatçı olacaq. Amma o Vüqarın sonradan mən ona sərbəst mövzu haqqında esi yazdırdım. Məlum oldu ki, Vüqar yox, onu vətən çox düşündürür. Vətənimizin, torpağımızın yağlarda olmağı onu çox narahat edir. O yazıb göstərmişdir ki, mən orta məktəbi qutarandan sonra hərbi sıralarına gedəcəm. Oradan da vətənimizi ermənilərdən xilas etmək uğrunda həmişə mübarizə aparacaq. Həqiqətən də Vüqar dediyinə nail oldu. Şəhidlər kimi o da vətənini xilas etdi, ancaq geri dönmədi. Vətən yolunda şəhid oldu. Mən bugün bütün şəhidlər qarşısında baş əyirəm. Qazilərimizə Allahdan can sağlığı diləyirəm. Prezidentimizə, onun xanımı Mehriban xanıma da öz dərin təşəkkürümü bildirirəm ki, o vaxtaşırı bütün şəhidlərin ailələri ilə maraqlanır. Baxmayaraq, Vüqarın da ailəsi ilə, onun üç az yaşlı körpələri ilə maraqlanır. Gör bizim dövlətimiz, Azərbaycan xalqı necə dövlətdir ki, bugünkü gündə onlara həmişə dəstək olublar və dəstək də olacaqlar. Biz də çalışmalıyıq ki, Vüqar kimi gənclərimizi, gənc nəsli ötürək ki, gələcəkdə də vətənimiz uğrunda, torpağımız uğrunda, azadlığımız uğrunda həmişə mübarizə aparsınlar. Qoy Allah yer üzündən müharibəni, qara bulutları götürsün ki, heç vaxt dünyamız da müharibə, qara bulutlar olmasın. Deyir, belə bir kəlam da var. Deyir, qoy həmişə günəş olsun, qoy həmişə anam olsun, qoy həmişə mən olum. Bax, qoy heç vaxt yer üzündə müharibə olmasın, qoy həmişə günəş olsun. Çünki günəş həmişə işıq saçırır. Çalışayım, bütün dünya insanları mən çağırıram. Qoy dünyada müharibə olmasın. Biz analar müharibə istəmirik. Müharibəyə son qoysun. Xoşbəxtlik olsun. İnsanlar azad, firavan yaşasın. Yerdə qalan nəsillərimiz qoy həmişə sülh şəraitində yaşasın. Buna görə də cənab prezidentimiz də Azərbaycan xalqı da həmişə mübarizə aparıb bütün dünyanı sülhə çağırır. Çünki biz Azərbaycanlar beynəmlər ölkəsiyik. Buna görə də bugünkü gündə mən yenə də baş əyirəm şəhidlərimiz qarşısında, qazilərimizə can sağlığı verirəm, Vüqarın ailəsinə yenə də deyirəm,
səbirli olmaq diləyirəm, bunu demək çətindir onun anası üçün, onun ailəsi üçün. Çünki bugün Vüqarın 3 dənə az yaşlı körpəsi qalırdı. Biz hamımız kəndimizin ziyalıları, kəndimizin axsaqqalları bu ailəyə həmişə dəstək olmalıyıq və bu ailədən Vüqar kimi igid, qorxmaz evlatlar yetişdirməliyik. Baxmayaraq da Vüqar şəhid olub, o bizim üçün, hər birimiz üçün şəhid olubdur. Bu hamımızın qəlbindən axan qara qanlardır. Mən yenə təkrar-təkrar Vüqarın ailəsi qarşısında baş əyirəm, bütün şəhidlərimiz qarşısında baş əyirəm. Çünki biləsi var, həmişə qəhrəmanlar şəhər olmuşdur. Ona görə Vüqar da bu addım atdı. Çünki o onun hələ orta məktəbdən, hələ aşağı siniflərdən belə qanında, canında idi. Anası ondan məndən soruşardı. Bax, söyləyəm müəllim, bu həmişə fikirli olur. Mən də anasına sual verərdim. Deyərdim, həmişə Vüqar fikirli olur. Ancaq mən Vüqarın bu fikrini, bunun fikirli gəzməni indi şahid oldum ki, Vüqarın yalnız və yalnız vətən, yurt, torpaq eşqi bu cür fikirli edilmiş. Nəyə görə deyirdi o? Azərbaycanın gözəl-gözəl torpaqları 30 ildir erməni yağlarının ayaqları tapdaqları altındadır. Bəli, Vüqar kimi oğullarımız çoxdur. Var, biz yenə də çalışıb o cür qəhrəman oğullar yetişdirməyə hazırıq. Vətən yolunda, xalq yolunda mübarizə aparsınlar. Yenə də mən baş əyirəm Vüqarın ruhu qarşısında. Eyvaz Kərimovada Əmənkən kənd tam orta məktəbinin bütün müəllim kollektivi adından ilk növbədə hər birinizə dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun, qiymətləndiribsiniz, gəlib bu məclisdə, bu iclasda iştirak edirsiniz. Onun sinif yoldaşlarına öz təşəkkürümü bildirirəm ki, vaxt tapıb gəlib şəhidimizin il dönümü ərəfəsində bura toplaşıblar. Buna görə bir daha hamınıza öz minnətdarlığımı bildirirəm. Digər tərəfdən mən də Vüqara da dərs demişəm, elə bu uşaqları da, yəni onlar bir yerdə oxuyublar. Doğrudan da biz müəllimlər sevinməliyik ilk növbədə ondan sonra. Ona görə deyirəm ki, sizin kimi, Vüqar kimi şagirdlər yetişdirilmişik. Vətənə layiq, vətəni sevən uşaqlar. Çox şükür Allaha ki, vətən torpağımızın ermənilərin əlində olmağını unutmadıq. Və bir an yaddan çıxartmadık ki, o torpaqlar bizim olma torpaqlarımızdır. Və beləsi var, Əmənkənd kəndində əksəriyyət cavanları bu 44 günlük ölüm-dirim savaşı deyək ki, ölüm-dirim savaşında iştirak elədi, qazi olan da oldu, sağ olan da oldu, şəhid də bilirsiniz ki, Sarıyev Vüqar Fikrət oğludur. Allah onu rəhmət eləsin. Yəni, hamının dediyi kimi Allah qazilərə can sağlığı versin. Bir daha sizin çox da vaxtınızı almaq istəmirəm, minnətdaram hamıya. O, ancaq bir dənə onu deyim ki, o rəhmətlik çox daxilən təmiz uşaq idi. Sizi inandırım ki, onun komandiri gəlmişdi onun o məclisində işləyini. Dedi ki, həmin günü Vüqar oruç tutmuşdu. Oruç idi o adam. Yəni, o qədər Allaha, dinə, torpağa, vətənə sevgisi olan adam idi ki, bir daha Vüqar, Allah sən rəhm edəcəksin. Mən dedim ki, məvəzətdə sağ ol deyirəm, yad eləmişsiniz, yaddan çıxarmamısınız. Şəhidlər haqqında danışmaq çox çətindir, amma həm də şərəflidir. Şərəflidir danışan, mən bugün Vüqar haqqında danışanda həm də çətinlik çəkdəm, söz tapa bilmirəm. Ona görə ki, Vüqar bizim məktəbimizin şagirdi olub, bu uşaqlarla oxuyub, Ümrəli müəllim dediyi kimi biz ona dərs keçmişik. Bəli, Ümrəli müəllimin dediyinə qatılıram. Vüqar həddən artıq sakit, ürəyi təmiz bir uşaq idi. Mən onun bir müəllim olmuşam, 5 ildə sinif rəhbəri olmuşam. Çox ürəyi təmiz uşaq idi. Hər dəfə onu sakit şəkildə görəndə Baxçagil müəllimə dedi ki, bu niyə uşaq belədir? İndi aydın olur ki, onun sakitliyi onun daxilindəki bu təmizlik vətən sevgisidir. Yəqin ki, uşaqlıqdan torpaqlarımızın işğal edildiyini eşidən uşaq əlbəttə ki, onun təsiri altında düşməli idi. Və bu belə də oldu. Vüqar da öz qəhrəmanlığı ilə həmin torpaqların azad olunmasında iştirak elədi və bütün şəhərlər kimi, bütün əsgərlərimiz kimi
bizə xalqımıza, millətimizə fəxr gətirdi. Bəli, biz bugün bütün şəhidlərlə fəxr edirik, o cümlədən də Vüqarla. Allah onların hamısını rəhmət edəsin. İnanıram ki, bundan sonra bu şəhidlər heç vaxt xalqımızın yadından çıxmayacaqdır, daima yaşayacaqdır. Vüqar da onların içərisində. Allah bütün şəhidlərimizə rəhmət edəsin. Sağ olun. Bugünkü gündə sinif yoldaşımız Sariyev Vüqar Fikrət oğlu şəhid olmanın sabahları ümidindir. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Vüqar sinif olmaqla Allah valideynlərinə səbir versin. Sinif dayısı Ümidəl müəllim, anar müəllim olmaqla. Vüqar 3 sinif, 1-ci sinifdə bizim sinif rəhbərimiz Baxtəgər müəllim olub. Həməşə yoldaşlara qarşı çox mehriban, qəlbi təmiz, yəni saf uşaq, çox saf uşaq. Heç vaxt yoldaşa qarşı məsələn bir xainlik olmaz. Məsələn müəllim dərs verərdi. Dərsdə ilk növbədə bizə köməklik eləyirdi dərslərdə. Mən ilk növbələrdə məsələn məndən bir partada oturub, mən nəsə çətinlik olanda həmişə köməklik eləyirdi. Bir də ki onun əsas ən çox sevgisi vətənə bağlılıq idi. Həmişə deyirdi ki mənim vaxtım gəlsəydi, əsgərə getmək vaxtı gəlsəydi, gedərdim. Çünki bizdə şəhidlərimizin günündə, 20 yanvar günündə, Xocalı soyqırımda həmişə şeir deyirdi. Vətənə bağlı şeirlər deyirdi ki, yəni, istəmirdi yadlarının əlində torpağımız qalsın. Həmişə arzulayırdı ki, mən də hərbiçi olum, torpaqlarımızı azad edeyim. Bizim hərbarızlıq müəllimin dəfələrlə onun yaxşı fəal olduğu üçün valideynlərinə də bildirirdi ki, bu uşaq sakit olmayana baxmayaraq vətənə bağlılığı çoxdur. Ona görə Allah qardaşımızı rəhmət eləsin. O özü burada olmasa da həməsə ruhu bizim qəlbimizdədir. Həməşə yaddan çıxası qardaş deyir. Həməşə bizdən sonra gələn nəsillərdə biz onu bildirməliyik ki, bizim Biləsvar rayonu Əmənkənd kəndinin həm ilk şəhidimizdə, həm də ki, Allah belə müharibəni bizlərin üstündə nəsib eləsin. Son şəhidimiz olar. Çünki o bizim yəni hansı ki arzusunda yaşadığımız torpaqların uğrunda döyüşdü. Onun yaşında məsələn uşaqlar da həmişə sevinirdi ki, bizim torpaqlar azad olundu. O şəhidlərin içində vüqar olur. Allah bütün şəhidlərimizi yenə rəhmət eləsin. Qarşısında baş əyirik. Allah yaxınlarına, valideynlərinə, dayılarına səbir versin. Rəhmət eləsin, qazilərimizə can sağlığı versin, ordumuza uğurlar nəsib etsin inşallah. Vüqar qardaşımız həqiqət çox mərifətli, qanacaqlı, böyükdən böyük, kiçikdən kiçik bir qardaş idi. O şəhid olan gündə kimi hər gün danışırdı telefonla. Çox yəni yoldaşlığa layiq bir qardaş idi. Allah onu rəhmət eləsin, onunla həmişə qürur duyub fəxr edirik. Allah valideynlərinə səbir versin. Vüqar Sarıyevin oxuduğu tam orta məktəbə, o da bizə sinif yoldaşı idi. Biz ondan fəxr edirik ki, şəhidlik zirvəsinə ucaldı. Allah şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin və Vüqarın atasına, anasına səbr edirik ki, və biz buradayız, biz varıq, həmişə ürəyimizdə yaşayacaq. Biz ondan fəxr edirik, Allah rəhmət eləsin. Mənim xəyallarım vardı, mənim öz dünyam vardı, mənim sevdiyim vardı, mənim sevgilim vardı. Ama şəhid oldum, yerim gözəldi, tək ağlama, canım, canım sevgilim, bağışla məni, səni tək qoydum, vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun.
benim çok değilecek sözlerim vardı, yüreğimde kaldı benim bir vatanım var Azerbaycan'ım. Doğma diyarım, ana, ben şehit oldum, yerim güzeldi, tek yağlar. Oğlumla fəxr edirəm, sağ olsun, vətənə layiqli övladdır. Mənim babam da Sarıyev Rəhmət Sərxoş oğlu 45-ci ildə Vətən müharibəsində gedib qayıtmış, həlak olub. Övladım da onun nəticəsidir. O da həmçinin vətən yolunda. Vətən nə deyim? Ucal şəhidi zirvəsində ucaldı. Ali yüksəkliyə ucalıb. Fəxr edirik biz ona. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı. Şəfa versin, səbir versin, onların ağır acılarını dözsünlər, çətindir. Vətən sağ olsun, nə deyim? Hamımızın dərdidir. Vətən dərdi. Danış, çək danış. Mən balam qəhrəman olduğu üçün vüqarımla fəxr edirəm. Şəhid anaların əlindən öpürəm, onların dərdini mən də şərik olmam, onlara başsağlığı verirəm. Şəhidlərimizin yeri cənnət olsun. Amin, amin. Balamın üç övladı var. Mən də qalan ömrümü onlara həsr edirəm, onları balam kimi qəhrəman böyüdərəm. Ataların başını həmişə onlar, ataları onlar uca eləyib, onlar da ataları kimi həmişə uca olarlar. Allah rəhmət eləsin bütün şəhidlərə. Vüqarımla fəxr edirəm. Əsl adına layiq övlad oldu, vüqarlı oldu. Bu müharibədən bizim bütün Azərbaycanın alnı açıq çıxmasında iştirak elədiyinə görə əsas mənə vüqarla fəxr edirəm. Yəni dünyaya sübut elədi ki, Azərbaycanda belə vüqar kimi oğlanlar var. Şəhid olurlar, qazi olurlar, qəhrəman olurlar. Cənab Prezidentimiz də vüqarın bu qəhrəmanlıqlarını unutmadı, ona medallar verdi. Mən də bütün Azərbaycan xalqı kimi şəhidlərlə fəxr edirəm. Qazilərə can sağlığı. Arzum budur ki, heç vaxtı bir də yad edirlər bizim torpaqlara qarşı torpaq iddiası ilə çıxış eləməsinlər. Və mən də bir dayı kimi vüqarın övladlarını böyüyəndə atalarına layiq övlad olmalarını o biri olan Allahdan arzu edirəm. Arzum budur ki, Məhəmməd Əli böyüyəndə atasən layiq övlad olsun. Qurban olum sənə. Amin. İnşallah. Sağ ol. Əlavə olaraq qeyd etmək istəyirəm ki, biz milli qəhrəmanın adını daşıyan Mübariz İbrahimovun cəmiyyəti adından, Əbülfət müəllimin adından cəmiyyətimizin sədri və eləcə də qələbə şəhidlərin təsis edən, onun təsisi Aran Uşaqlarının Sağlam Gələcək İctimai Birliyinin sədri İbrahim müəllimin adından bu ailəyə başsağlığı veririk. Və onu qeyd etmək istəyirəm ki, Fikrət qardaşımız biraz kövrəldi danışanda, şəhidlər heç vaxt ölmürlər, şəhidlər yaşayırlar və şəhidlik də heç kəsə qismət olmur.
Adı kimi doğrudan da ucadır, yuqarlıdır. Mən onun kitabda da qardaşı yazıb vermişdi onu bizə. Orada da qeyd olunmuşdu ki, 3 gün ərzində ən böyük yüksəklik 482 nömrəli belə bir yüksəklik Vüqarın və onun yoldaşlarının sayəsində azad olunmuş və 3 gün ərzində ermənilər oraya girə bilməmişdi. Yolları bağlamışdılar. Suqovşan istiqamətində böyük nailiyyətlər göstərmişdilər qələbə uğrunda. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Şəhidlər bizim baş tacımızdır. Bu ev ocaqdır. Hamı bura ocaq kimi gəlib ziyarət eləməlidir və biz onlara borcluyuq. Sizin qarşınızda baş əyirik biz. Qələbə şəhidləri kitabı 3-cü cildində də bizim qəhrəmanımız haqqında yazılıb. Onun döyüş haqqında biz ona görə bütün şəhid ailələrin ziyarət edib Qələbə şəhidləri kitabı veririk. Qələbə şəhidləri kitabı bir tarixi kitabdır. Yəni Ümid Əli müəllim bilir. Burada müharibəyə qədər və müharibə dövründə olan bütün hadisələr burada öz əksini tapıb. Və gələcəkdə də bizim gənc nəsil bilməlidir ki, bu kətdən də 44 gün ərzində o qələbəni əldə edən bizim şəhidlərimizin arasında bizim bax belə qəhrəmanlarımız olub. Allah rəhmət eləsin. Mən bu kitabı, Qələbə Şəhidləri kitabını şəhidimizin həyat yoldaşına təqdim edirəm. Onun 3 balası bu günləri bütün gələcəyi üçün nənə dedi, onlar üçün həsr edəcək. Nəinki onlar, bizim dövlətimiz, bizim başda Ali Başkomandanımız, Prezidentimiz Ümid Əli müəllim demişkən, o da qeyd elədi, şəhid və qazı ailələrinə olan nəzəri, diqqəti çox böyükdür dövlətimizin. Allah rəhmət eləsin. Mən sən də atanı. Onların qarşısında bir şəhid anası olaraq baş şəhid. Allah onları rəhmət eləsin. Həmişə məkanları cənnət olsun. Mənim də balam, cəmi şəhidlər hamısı bizim başımızın tacıdır. Həmişə də tacı olaraq qalacaq. Çox sağ olun, əziyyət çəkibsiniz, zəhmət çəkibsiniz. Zəhmətlərinizi halal edin. Çox sağ olun. Allah kömək etsin. Allah canına salam olsun. Biz təşəkkür edirik, minnətlərimizi bildiririk. Sağ olun, var olun. Çəkilişdə göstərdiyi təşkilatı dəstəyə görə Mübarizlər Cəmiyyətinin sədri Əbülfət Şahmarova, Cəmiyyətin Respublika üzrə kütləvi informasiya vasitələrinin rəhbəri Nisə Allahyar qızı Oğuzluya və birinci müavinin Nahid Abdullayevə, kütləvi informasiya vasitələri rəhbərinin köməkçisi Şamil Atayevə öz minnətdarlığımızı bildiririk. Operator Nemət Muradlı, montajçı Qafur Fərzəliyev, səsləndirdi Günay Reyhan,
Mübarizlər Cəmiyyəti təqdim etdi. Bu cür videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı və bəyənməyi unutmayın.